Cavid Həsənov 1993-cü il martın 6-sında Bakı şəhərində anadan olub. 1999-2006-cı illərdə Nizami rayonunda Sadıqov adına 214 nömrəli tam orta məktəbdə, 2006-2010-cu illərdə isə Fizika, Riyaziyyat və İnformatika təmayülü liseydə təhsil alıb. Cavid Həsənov 2010-cu ildə Azərbaycan Dövlət Neft Akademiyasına daxil olub. Cavid Həsənovun atası Mikail Həsənov 1-ci Qarabağ müharibəsi iştirakçılarından olub və döyüş zamanı aldığı yaralardan 2-ci qrup əlildir. 2014-cü ildə ali təhsilini başa vuraraq 2014-2015-ci illərdə Gəncə şəhərində həqiqi hərbi xidmət keçib. 2015-ci ildə Xəzər Universitetində İqtisadiyyat və Menecment sahəsində magistr pilləsinə qəbul olsa da 2016-cı ildə təhsilini dayandırmışdır. Cavid Həsənov 2014-2015-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin Gəncə şəhərində olan N salı hərbi hissəsində həqiqi hərbi xidmətdə olub. Azərbaycan ordusunun əsgəri olan Cavid Həsənov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Cavid Həsənov oktyabrın 20-sində Xocavənd döyüşləri zamanı şəhid olub, 2-ci fəxri xiyabanda dəfn olub.